Salam değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. İstəyirəm ki, bir təcili xəbəri sizin nəzərinizə çatdırım. İçərimizdə nə qədər xain var imiş, nə qədər pula hürən var imiş. Həqiqətən də belə baxırsan, ölkə yaman gündədir. Tarix bu deyə student qadeş. İndi bir dənə məlumat var, istəyirəm bunu sizinlə paylaşım və siz özünüz də qərar verin ki, beləncə insana, beləncə partiya liderinə Azərbaycanlı demək olar ya yox. Şəhərlərdə yazın, bildirin, mütləq oxuyacağım. Deməli, Laf TV-nin belə deyir, efirinə qonaq qismində gələn Azərbaycan naminə Alyans Partiyasının sədri Abutalıb Səmədov deyib ki, biz ermənilərlə barışmalıyıq. Biz onlara qəti şəkildə düşman gözündə baxmalı deyildik. Amma o səsiyasını efirə verməmişdən qabaq, istəyirəm birinci səsiyasını efirə verim, bir dənə dinləyək, sonra ikinci səsiyasını efirə verəcəyim. Buyuraq hamımız diqqətlə, çox xahiş edirəm, diqqətlə izləyək. Ali Baş Komandan rəhbərliyi altında ancaq Rusiya neytrallıq saxladı. Rusiya bizə qarşı açıq müharibə getmədi. Şuşanı azad eləmək ərəfəsində müəyyən fəallıq göstərənlər Türkiyə yadınca da Erdoğan'ın bəyanatı oldu. Bizim qırmızı xəttləri keçənlərin qarşısında duracaq. Qarşısında və babanın oğlu olsa da gözünün yaşına baxmaram. Dedi bunu. Bəli, dedim. Ancaq Xankəndən girmədik. Türkiyə də razılaşdı. Türkiyə də razılaşdı. Niyə? Çünki reallığı dərk elədik. Olmaz da ona girmək. Və Rusların xahişinlə girmədik. Demək istəyirəm onu ki, bu xahişi onlar biraz əvvəldən eləyə bilməzdilərmi? 2016-cı il aprel döyüşlərində necə oldu? Nə qədər getdik? 4 günlük müharibə. Nə qədər getdik? Məcburiyyət. Siz indi bu qədər dəyərli jurnalist mənə deyirsiniz ki, güya mən demişəm ki, biz Rusların hesabını elədik. Ruslar... Neysə, bunu inanam, birinci səsiyasıyla hər şey başa düşdü. İndi ona şərh gətirəcəyəm. Şərh verəcəyəm ona. Gəlin, ikinci səsiyasını dinləyək. Bu, quşbalanı. Var. Və biz burada əsas yük özümüzə düşür. Ağıllı olmalıyıq. Emosionallıq siyasətdə böyük günahdır. Çox böyük günahdır. Sən mənimkini qırdın. Sən filan vaxtı məni qırıbsan. Keçdi onlar. Unutmalıyıq. Heç kitabda da salmamalıyıq ki, belə bir şey olur. Elə olsa, yoxsa biz bunu düşmən kimi qəbul edirik, özümüzə də düşmənləsə, elə ermənin vaxtəmə eləyirik də, ermənin üçün işləyirik də. Abut abim, unutmaq çətin məsələdir, unutmaq heç kim unutmayır. Azərbaycan naminə. Üzənləri, bütün faciələri heç kim unuda bilmir. Azərbaycan naminə, Azərbaycan. Özümüzə nə göstərmişik, göstərməli ki, unutmuşuq. Çünki maraqlarınız bunu tabi eləyir, tələb eləyir. Azərbaycanın maraqları tələb eləyir ki, biz Rusun düşmən olduğunu bilə-bilə də hərdən deyirsən mənim dostumsan. Hərdən gördəndə ki, o bizə qarşı düşmənçilik eləyir. Deməyək ki, sən düşmənsən. Deyək ki, üzrəmirsən. Deyək, dayandır bunu. Ancaq sən düşmənsən deyib hər şeyi kəsməyək. Hər şeyi kəsib atmayaq. Sonda deyəcəyimiz sözü əvvəlcədən deməyək. Bu çox da... Beləncə, partiya liderlərinin başına, nə bilim, qatıq sürtünmü, nə sürtünmü, ki, bunlar belə ağıllansınlar, bunlar nə yiyirlər, nə içirlər. Əziz Azərbaycanlılar, Ruslar bizi 20 yanvarda qətniyam törətdilər. Mən lap tarixə getmirəm, 20 yanvardan başlayıram, 90-cı ildə. Gəldilər Xocalıya, Xocalıda ermənilərlə bizim analarımızı, bacılarımızı zorradılar, doğradılar, əsir götürdülər, günü bugününə kimi əsirliyidədir. Bəs indi bu sual edirəm də, bu özünə partiya lideri deyir də, bu nə idi bunun adı? Abutalıb Səmədov. Və sən necə Azərbaycanlısan? Niyə görə elə Azərbaycanlılar tolerantlıq göstərməlidir? Niyə görə elə Azərbaycanlılar bağışlamalıdır? Niyə görə Azərbaycanlılar elə göz yummalıdır? Niyə görə elə Azərbaycanlılar öz torpağından keçməlidir? Niyə görə bu xalq elə öz pulundan keçməlidir, öz qazisindən, şəhidindən keçməlidir? Hə? Ay partiya lideri. Bax, sənin kimi partiya liderləri, bünləri müxalifətdə var və ona görə də bu xalqı ayağa qalxızmaq mümkün deyil.
Hələ ki mümkün deyil. Çox təəssüf. Çünki sən yap rejiminə xidmət edirsən. Sən ora çıxmısan, rusları tərifləyirsən. Ermənilərlə deyirsən, barışmalıyıq, hər şeyi unutmalıyıq. Sənin anovu zorramayıblar orada, sənin arvadını zorramayıblar, qızını zorramayıblar, ya qızını yandırmayıblar, dərisini soymayıblar. Ona görə sənə bunlar demək belə asan gəlir. Ay, abutalı. Axı, olmaz. Sən özün deyirsən ki, sən siyasətçisən. Yaxşı, günləri necə olur? Deyirsən ki, Rusun xaişi ilə biz xan kəndinə girmədik. Deməli, siz girə bilərdiniz, amma eləmədiniz. Yəni, bu münaqişəni bitirə bilərdiniz də, düzdür mü? Amma bitirmədiniz. Yəni, bu münaqişəni davam elətdirdiniz. Sabah, baxın, Fransa, Belçika, Niderland, yəni Hollandiya artıq Qarabağı müstəqilliyini tanıyıb. Sabah həmən o terrorist Arayuk Artunyan gələcək, oturacaq masaya, başqa bir dövlətlər də gəlib hamısı yığılaşacaqlar masaya, İlham Əliyevə də çağıracaqlar, deyəcəklər, davay, indi statusu ver. Statusumuzu tanı. Hə, onda canınızı hara qoyacaqsınız? Hə? Nədir? Bütün dünyaya qarşı müharibəyə başlayacaqsınız? Rusla müharibəyə başlayacaqsan, İranla müharibəyə başlayacaqsan, Amerika ilə müharibəyə başlayacaqsan. Yəni, Azərbaycan bitişə dövlətdir də. Bu boyda nəhəng dövlətlərlə nəyə bilər ki? Bax, onda bu xalq sizi boğanızınızdan bab elədisində tutacaq. Deyəcək, xalqı allatdığınız üçün gəlin indi cavab verin. Özünü etiraf edirsən, Rusun xaişi ilə xan kəndinə girməyib ordu. Amma ordu xan kəndinə girib, Rusun xaişi ilə çıxmısınız. Bəli, Rusun xaişi ilə çıxmısınız. Həmən o əraziləri, Dağlıq Qarabağı, imində Qarabağı, siz ruslara və ermənilərə təhvil vermişsiniz. Və Laçın dəhlizini Azərbaycan ordusu almışdı, götürmüşdü. Onu da verdiniz ruslarla ermənilərə. Bəs Laçını qaytarırdılar bizə. Niyə 70% Laçınımız ermənilərdədir? Bəs Kəlbəcəri qaytarırdılar bizə. Nəyə görə bugün Kəlbəcərin 30 kəndi, zod zavodu ermənilər və rusların əlindədir? Nəyə görə Zəngilanın 7 kəndi, belə deyək də, kəndi ermənilər də rusların əlindədir? Nəyə görə Hadrutun kəndləri ermənilərlə rusların əlindədir? Nəyə görə Şuşanın 35 kəndi artıq ermənilərin əlindədir, rusların əlindədir? Hə? Bəs Şuşada olan əskərlər mühasirə altında deyillərmi? Sual edirəm də sizə. Siz deyirsiniz ki, siz partiya liderisiniz və bu hakimiyyət düz eləyib ki, Rusun xaişi ilə çəkilin xan kəndindən. Amma siz münaqişəni tam bitirə bilərdiniz. Siz münaqişəni erməniləri blokadaya salıb, onların nə qədər əsir var götürüb, sonra da təhvil verəcəkdiniz. Kim Azərbaycan xalqına, Azərbaycan əskərinə terrorda bulunubsa, həbs eləyəcəkdiniz. Amma eləmədiniz. Xaini törətdiniz. Və sonra da Azərbaycanın bütün sərhədləri bərpa olacaqdır. Ondan sonra sən deyə bilərdin ki, indi mən dediyim olacaq. Mən dediyim olacaq. Amma bugünləri xaincəsinə, hələ arsız-arsız çıxıb Abutalıbov deyir ki, biz Xankəndiyə Rusun xaişi ilə çıxdıq. Çox ayıb olsun, həqiqətən də. Valla, bu millət hələ də ayılmır ki, bu hakimiyyət bizim balalarımızı 3-cü Dağlıq Qarabağda, belə deyək, 3-cü Qarabağ müharibəsində yenə də qırğına verəcək. Çünki beləncinə Abutalıb kimi partiya liderləri var. 1-2 dənə partiyanı çıxıram. Onlar haradasa çalışır, nəsə eləyir. Bax, Əli İnsanovdan Abutalıb
İbrət götür. Qayıtdı dedi ki, İlham Əliyev, mən sənə hər şeyi bağışlayaram. Məni haqsız yerə həbs elədin 14 il, onu da sənə bağışlayaram. Amma bu xəyanəti, hansı ki sən ruslara gizad, üçdə qol çəkdim onunla ya burada. Bu xəyanəti sənə heç vaxt bağışlamaram. Ona görə də əziz Azərbaycanlılar, ayılın, ayılın, ayılın ki, o büyünləri böyütdüyünüz cavan gənclərimiz sabah bu rejimin və beləsinə bir müxalifətin qurbanına çevrilməsin. Onların həyatı hələ qabağdadır. Onlar da ailə həyatı qurmalıdırlar. Onlar da yaxşı yaşamalıdırlar. Onlar da çox üzr istəyən böyüklərdən. Onlar da əllərinə öz körpələrini almalıdırlar. Biz bir məqsədimiz var. Azərbaycanda demokratiyanı bərqərar eləmək və Azərbaycan xalqını kim malına, puluna göz tikib, hüququnu tapdalayıb, əzib, qanunları çeynib, onların hamısı həbs olmalıdır. Azərbaycan konstitusiyasında işlətdikləri cinayətlərə görə. Xahiş edirəm hər birinizdən ki, bu canlı yayımı paylaşın və gedib bu partiya liderinə, özünə partiya lideri deyir, dırnaq içində gedib çatsın ki, uje istifa verməyə vaxtıdır. Yavaş-yavaş sizi Azərbaycandan təmizləyəcəyik. Sizin kimi saxta müxalifət Azərbaycan xalqına lazım deyil. Siz cib müxalifətisiniz. Yenə də 1-2-3 partiyanın çıxmaq şərti ilə. Qalanları cib müxalifətidirlər. Hamınızın əli İlham Əliyevin cibindədir. Ona görə də nə xalqı, nə də özünüzü aldadın. Siz artıq yetərincə xalqın başına yastıq qoydunuz. Bu xalq öz sözünü deyəcək. Öz də çox tezliklə. Ona görə də 20 yanvar mitinginə hamımız gəlin. Saat 10-da Şəhidlər Xiyabanında. Təşəkkür edirəm, videonu bəyənin və paylaşın. Beləncinə içimizdəki ermənilərdən xilas olmağın vaxtıdır. Əziz Azərbaycanlılar, sağ olun, salamat qalın.